Yapışır Aga, yapışır kıtsından bir zahmet. Nasıl cevap var? Bakın kabağında çıxalça mundar olur. Verim o da bir islat burada. Bak mənə çıxanda da bir qusl elə xal. Feylən sənin səsini həmsə əla götürüb. Deş görür. Mən səsimi hamı eşidir, amma nöytin hürman. Heç kis eşitmir. Hə? Şimdi mundara təhdin sən bu işlə abinə.